Salam mənim başı bəlalı Azərbaycanım. Mən Maqsud Mahmudov bu günləri çox mühüm bir məsələyə toxunmaq istəyirdim. 125-23-ünü çıxmağımın qoyun mu deyək sizə, klon mu deyək sizə, şərəfsiz mi deyək sizə deputatlar sizə aiddir. Nəyə görə bugünkü günə kimi siz bu qoca Mazelli, Ramiz Mehdiyevin həbsini tələb eləmirsiniz? Nəyə görə bugünkü günə kimi siz yenidən ikisini üçünü çıxmağına şərəfsiz bir qeyrətdə həmin o erməni mənsəbli Milli Akademiyasının oturan böyükünün oradan rədd olmasını tələb eləmirsiniz? Bilirsiniz, niyə eləmirsiniz? Çünki sizin bir çoxlarınızın orada oturmasının axsaqqalı krişası həmin o qoca oğraş şərəfsiz Ramiz Mehdiyev deyə. Halbuki bütün dünya onun erməni olmasından danışır. Niyə görə bu gün onu milli məclisə çıxarmırsınız? Niyə? Çünki onun sayəsində gəlmişsiniz, ona görə. Çünki o sizin iç üzünüzü, çünki o sizin nəyə qadır olduğunuz şərəfsizliyi o bilir, ona görə danışa bilmirsiniz. Ona görə o hərdən atmacalı, o şərəfsiz, qoca, oğraş, erməninin qarnından çıxan oğraş. Ona görə o hərdən deyir ki, elə şeylər danışaram ki, onlar mənim yaş qabam nəinki əlmi donbalmağa belə hazırdılar. Tutaq ki, ondan qorxusuz danışmağa, ay şərəfsizlər. Ay o uğraşlar, orada oturan 125 deputatdan yenə deyirəm, ikisi, üçü yaxşı adamlar. Qalanınızın hamınız şərəfsiz, beqeyrətsiz. Niyə görə bu Əli Həsanova icazə verdiniz gedməyə? Bilmirdiniz ki, o uğraşdır, beqeyrətdir o, şərəfsizdir o. Bilmirdiniz ki, o fətoçudur. Niyə görə icazə verdiniz? Niyə? Çünki hamınızın orada oturan korrupsiyonu rüşvət xolların, hamınızın poxu var, hamınız şərəfsiz yığınağısınız, siz klonsuz, klon, əsl klonlarsınız, siz orada oturmuşsunuz. Sizə deputat demək düzgün deyil, sizin yeriniz sirkdir. Bir viz janqlorluq eləyəsiniz, bir viz də it kimi, fil kimi, yenə uşaqlar gəlib onlara baxardır, yenə sizə gəlib baxardılar, bir heyvanat aləminə baxardılar. Yaxşı bunlardan danışa bilməliyiz, çünki bunlar üçün pul barəsində şərikimiz olur. Niyə görə bugünkü gün Tofiq Yaqublu? Heç bu partiya rəhbərlərindən biridir. Bir vətəndaş kimi niyə qaldırmışsınız oradakı? Avala bu adam niyə görə 16, 17, 15 gündür təmiz ölüm acıq aksiyasına başlayıb? Bir aid eləyək də niyə eləmirsiniz? Çünki siz klon kimi ancaq orada öyrənmişsiniz knopkanı. Kimsə gətirib qabağınıza qoyasa, orada knopka əlvizi qaldırın, əlvizi salın. Qabaq eləyin, amma knopka ilə səs verirsiniz. Bir ailəliyində, bu Azərbaycan vətəndaşıdır da bu Tofiq Yaqublu. Bir öyrənin nədir bəlası, nədir bunun dərdi, nədir bunun səri. Çünki siz qorxursunuz, bilirsiniz. Çünki siz hamız haram yolla orada gəlib oturmuşsunuz. Siz düzgünlüyə Tofiq Yaqublu kimi düzgünlüklərə baxa bilmərsiniz. Ta ki, bəli, Tofiq Yaqublu da deyərsiniz ki, bəli, bütün xalq onun dalınca gəlir, müxalif liderlərdən biridir. Siz yalaqsız axı, siz tualetdə salfetdir, tualetdə bumaralarsınız. Arxa sürmək üçün. Yaxşı, Mübariz Mənsimovun, şərəfsizlər, bəlkə ola bilməz ki, orada oturan 125 deputatdan biri Türkiyə gedəndə can atmayıb ki, onunla görüşsün. Niyə bir Türk dövlətindən tələb eləmirsiniz ki, balam, onun işinə baxın da, bu boyda içinizdə olan Ramiz Mehdiyev kimi oğraş ermənilərdən, Əli Həsanov kimi fetosları qoydunuz Gül kimi iş adamını şərləməyə. Bilirsiniz, niyə şərləyirsiniz? Bilirsiniz, niyə danışmırsınız? Çünki qorxursunuz ki, zaman, vaxt gələcək, haqq-ədalət yerini tutacaq və sizi kimi orada rüşvətxur Ramiz Mehdiyevin qılıncının altından keçib və necə deyirə, bu deqoların içüzünü açıram, donbalmağa belə hazırsınız, mən loru edilətdim. Həmin bu deputatda siz şərəfsizlər, siz beqeyrətlər, siz oğraşlar, yenə deyirəm, üçünü, ikisini çıxmaqla xalqa tərəf olmamışsınız. Siz xalqın tərəfindən seçilməmişsiniz. Siz pul verib, yalaqlıq eləməklə, tualetli bumaqalı arxa silinən o yenə o istifadə olunur. Siz ondan pissiz orada oturanlar. Siz ondan pissiz orada. Siz Azərbaycanın xalqı üçün heç nə danışmırsınız. Arada bir biriniz çıxıb ya yalandan bir iki dənə söz deyir sizə. Onu da siz istəyirlər ki, heç olmasa durun deyin ki, nasam deyir, milli məclis var. Yenə deyirəm, sizin yeriniz sirkdir. Heç olmasa uşaqlar gəlib orada sizi kimi heyvanlara baxıb güləydilər. Sağ olun əziz iləyicilər.